Qadın şahmatçılarımızın tarixinə biz baxsaq, görərik ki, Sovet dövründə bir şahmatçı var idi, Tatyana Zatulovskaya. SSR çempion olmuşdu, güclü şahmatçılardan biriydi. Sonralar bizdə daha gənc şahmatçılar yetişməyə başladı. Aynur Sofiyeva, Firuzə Vəlixanlı, İlahi Qədimova, Nigar Sultanova. Bu şahmatçılarımız SSR-də tanınmağa başladı. O uğurlar ərəfəsində kişi şahmatçılarımız demək olar ki, uğurlar sıfıra bərabər idi. Ona görə hamımız biz qadın şahmatçıların uğuruna dəstəkçi olurduq. O andan sonra 90-cı illərin ortalarından sonra mənim bacım Zeynəb Məmmədiyarov bir neçə turnir utdu, dünya, Avropa çempionu oldu, olimpiadalarda yaxşı çıxış elədi. Ondan sonra bir çox gənc istedadlı şahmatçılarımız meydana çıxmağa başladı. Batumi şəhərində Avropa çempionatı keçirilirdi, bizim uşaqlarımız da iştirak edirdi. Bizim üçün gözlənilməz nəticə Günay Məmmədsadənin həmin çempionatda, Avropa çempionatında çıxışı oldu. 7 yaşı olmasına baxmayaraq 8 yaşlılar arasında 3-cü yerə çıxdı, bürünc medalın sahibi oldu. Elə həmin il o dünya çempionatında da 2-ci oldu. Növbəti il isə artıq göstərdi ki, doğrudan da Azərbaycana çox istedadlı, balaca bir qız gəlib, onun da adı Günaydır, familiyası isə Məmmədsadədir. Şahmata gəlməyim nənəm və babamın oyunları nəticəsində yaranıb. Onlar böyük şahmat sevərləri idi. Hər zaman şahmat oynayırdılar. Kimsə uduzanda orada mübahisələr baş verirdi və bu mənə maraqlı gəlirdi ki, nəyə görə bu hadisə yaranır, nə üzərində bu baş verir. Və məndə bu marağı görən valideynlərim mənim də şahmat oynamağımı öyrənməyimi istəyirlər və mənim evimizin yanında olan şahmat məktəbinə yazdırırlar. Nəsimi Şahmat Məktəbi, ixtisaslaşdırılmış olimpiya ehtiyatları şahmat məktəbi. Günayım 5 yaşı olanda anasıyla nənəsi ilk dəfə aparmışdılar ora. Elə ilk zamandan aparanda elə Günayda həvəs gördüm. Yəni şahmatda çox çətin idman növüdür. Orada yəni uşağın mütləq həvəsi olmalıdır, oturmaq həvəsi olmalıdır, öyrənmək həvəsi olmalıdır və bunu görəndə çox sevindim. Gəldi valideynlərlə bir yerdə biz uşağı qəbul etdik və uşaq başladı dərslərə gəlməyə. Bu vaxtı biz verdik Nurlana Mehbaliyeva qrupuna. Və müəyyən nəticələr qazanandan sonra onun ikinci müəllimi Sabir Hüseynov olub. Elə məktəbimizin o vaxtki direktorun xahişi ilə hardasa o da Günayın uğurlarına inanırdı. Biz məşqlərə başladıq və onu da qeyd edim ki, ilk tanışdığımızdan da mən həmin o istedadı Günayda hiss etdim və mənim üçün də onunla işləmək bir qədər maraqlı oldu. 2009-cu ildə Günay artıq 9 yaşında 10 yaşa qədər qızlar arasında dünya çempionu adını qazandı. Hamımız sevindik. O gündən o uşaqda nəticələr başladı olmağa. Birisi dünya çempionu olmaq olar, amma 11 oyundan 10 xal yarım toplamaq, belə nəticələr ümumiyyətlə şahmat tarixində mən deyərdim ki, olmur. Cəmi yarım xal itirdi. Bu çox nadir nəticələrdən biridir. Hansı bir yarış aparırdıq, gördük ki, Günay Məmmədzadə orada öz sözünü deyir, şahmatda birinci yerə layiq görülür və ola bilsin mükafata layiq yerlər tutur. Belə bu uşaq inkişaf etməyə başladı və valideynlər sözsüz ki, burada böyük onun köməyi olub. Ümumiyyətlə, uşağın inkişaf eləməsi üçün valideynlər çox diqqətli olmalıdır. Xarici səfərə gedəsən, bunun üçün özəl diqqət lazımdır, özəl maliyyə lazımdır. Bəzən nəticə olmadan belə iştirak eləməlisən. Çox çətin məqamlar olub, ancaq şükür Allaha biz aşmışıq onları. 14 yaşında artıq Azərbaycanda bu bir ilkdir. Qadınlar arasında beynəlxalq Grossmeister adına layiq görüldü. Çölə baxırdım pəncərədən, gördüm uşaqlar çöldə oynayırlar, mən şahmat eləyirdim. Əslində xatırlayanda bəzən fikirləşirəm ki, mənim uşaqlığım olmayıb, amma bu daha böyük bir arzu üçün olubdu. Yəni mən şahmatda ən yaxşı olmaq istəyirdim. Hələ də istəyirəm, yəni hələ də istəyimə tam çatmış deyiləm. Amma ən azından arzularımın böyük bir hissəsini gerçəkləşdirmişəm. Şahmatda sevgi hissim bəzi şeylərdən daha böyük olub.
Komanda yarışları həmişə çox ağır olur. Xüsusən də bizim rəqiblərimiz, demək olar ki, hər bir yarışda Ermənistanla görüşdüyümüzə görə qızların və elə kişi komandanda, qadın komandanda həmişə möhkəm olmağı gərəkir, bir yerdə olmağı gərəkir. Xatırlayıram ki, o qədər önəmli oyunlardan öncə axşam yeməyindən sonra marşımızı oxumuşuq, gəzmişik parklarda, otelin ətrafında. Sonrakı illərdə də Günay milli komandamızın tərkibində lider oldu. Birinci lövhədə və komandanın lideri o deməkdir ki, komandada əsas şahmatçılar, oyunçular bilir ki, komandanın nəticəsi onun liderindən asılıdır. Komanda yoldaşları ilə münasibət hər zaman yaxşı olub. Çünki komanda zamanı hamı çalışır, eyni hədəfə vurmaq üçün çalışırlar və ona görə hər kəs çalışır ki, atmosferi yaxşı saxlasın ki, bunlar oyuna təsir eləyir. Komanda yoldaşı olaraq hər kəsin uğuruna sevinir. Mən fikirləşirəm ki, Azərbaycan şahmat tarixinin ən güclü milli komandası qızlar məhz bugünkü Günaydır. Hansı ki, ilk lövhəsi Günay xanımdır. Günay bizim qürurumuzdur və Günay xanım bunu çox yaxşı göstərir ki, necə lider, necə kapitan olmaq lazımdır. Çünki çox önəmli maçlarda, çox önəmli qalibiyyətlər qazanır və yanındakı da xanım yoldaşları, şahmatçıları da mənə gəlir ki, onunla birlikdə ondan ruhlanır və çox uğurlu bir milli komanda alınıb. Əfsuslanıram ki, şahmatda elə bir dövr gəldi ki, artıq mən milli komandada yoxam. Hətta qızlarımız yarışda oynayanda hiss edirəm ki, yəni kaş ki mən də oynayardım. Ancaq artıq o vaxt deyil. Amma mən onlara pərəstişkarlıq edirəm. Hər zaman onlar yarışda olanda onlara mesajlar yazıram. Onlara üçün dua etdiyimi yenə eyni qaydada bildirirəm. Komanda yarışı belədir ki, tək özün oynamırsan, komandaya oynayırsan. Və bəzən baxırsan ki, lövhədə rəfiqələrin bəzisinin oyunu pissə, özünə də təsir eləyir o. Çox oyunlar mən görmüşəm ki, onun oyununda əgər şəxsi oyun olsaydı, ola bilsin ki, oyunu uduza bilərdi. Amma komanda olanda o tamam başqa oynayır. Oyunda dönüş yarada bilir və oyunda qalib gəlir. Bu xüsusiyyət onda vardır. Günay hal-hazırda bir nömrədir və bunu şahmat mütəxəssisləri də qeyd eləyir ki, elə son 3 dəfə Avropa birinciliyində komandamızın mütəmadi olaraq medal qazanmasında Günayın da birinci lövhədə göstərdiyi yüksək səviyyəli oyun nəticəsində olub. Hardasa 15 il mən milli komandanın kapitanı oldum qadınlar arasında. İlk yarış idi ki, kapitanlığı vermişdilər Günaya. Reytingi məndən yuxarı olmuşdu o zaman. Birinci tur düşdük çətin bir rəqiblə. Günay gəldi, dedi ki, Günay reytingi yuxarı idi və aşağı reytinglə oynayanda heçcə belə, yəni reytingi apara bilir ona görə. Dedi ki, birinci oyun mən oynamaq istəmirəm. Günayı dəvət elədim otağa. Dedim ki, kapitan olmaq üçün sən indi addım atırsan kapitanlığa və bərk olmalısan, çox bərk olmalısan. Çünki komandanı sən də artasan bundan sonra aparacaqsan. Ona görə bu gün mən oynamıram məsəl üçün də elə şeylər olmadı. Razılaşdı, sabah gün oynadı, qəşəng də oynadı, utdu da. Yəni mən o estafeti, kapitanlıq estafetini Günaya təhvil verəndə beləncə bir hadisə olmuşdu. O da ondan sonra çox layiqli kapitanlığını göstərir. Budvada son Avropa çempionatında Günayın yüksək nəticəsinə görə o yüksək nəticə dediyim kimi öz lövhəsində medal aldı. Eyni zamanda Günay kişi Grossmeisteri normasını ödədi. Yəni indən belə o qadın yox, kişilər arasında Grossmeisterdir. Bu hər qadına nəsib olmur. Ümumiyyətlə əvəz olunmayan insanlar yoxdur, amma belə bir şahmatçının yetişməyi üçün illər lazımdır. Və bu günləri Azərbaycan şahmatının lideridir Günay Məmmədzadə və o həmişə komandanın heyətində elə məhz liderə xas olan keyfiyyətlərlə də çıxış eləyir. Biz bütün şahmat uğurlarımızı Azərbaycan naminə qazanmışıq və mən görəndə ki, məndən daha yaxşıları gəlir, ona görə mən çəkildim. Sağa get, sağa. Biz valideyn olaraq daha çox şeylər istəmişik ondan. Daha yaxşı uğur, daha yaxşı nəticə. O bəzən mən istədiklərimi 70% verəndə, daha az verəndə bizim aramızda konflikt yaranırdı o zaman. Deyirdi, ata sən çox istəyirsən. Olmaz da, bu qədər çox istəmək olmaz. Mən də ümumiyyətlə bilmirəm, məndə bu yaxşıdır ya yamandır, onu deyə bilmərəm. Mən ümumiyyətlə həmişə daha çox istəmişəm, daha öndə olmaq, daha qabaqda olmaq. Bu məqamlarda aramızda biraz konflikt yaranıb. Yoxsa həmişə Günay həm zəhmətkeş olub, həm də öz öhdəsinə düşən işi həmişə yaxşı görür.
biraz çox tələskəndir, səbirsizdir. Yarışa gedirik, hazırlaşıb aylarla, illərlə güc sərf edib, əmək verib, istədiyi nailiyyəti əldə almayanda elə bil biraz məyus olur. O da ki, hardasa səbirsizlikdən biraz yəni o yəqin ki özünü göstərir, səbirsizliyi özünü göstərir. O qədər şahmatçılar mən tanıyıram ki, böyük istedad malik olubdu, amma təəssüflər olsun ki, lazımi səviyyədə o işgüzarlıq eləməyibdi, o istedad da batıb gedibdi. Amma o Günayda beləlik çox ciddi yanaşır, bu şahmatı bütün hazırlaşmağa istedadlıdır və işgüzardır. Günay çox cəsarətli şahmatçıdır, oyun stilinə gəldikdə. Elə oyunlar olubdu ki, oyun vaxtı pis vəziyyətdədir, elə şahmatçılar çalışır ki, oyunu bir təhər çalışsın, yola versin. Amma o elə gedişlər, elə variantlar tapırdı ki, oyunu tamam döndərirdi, görürsən ki, pis vəziyyətdən yaxşı vəziyyətdə rəqibə qalib gəlirdi. Bax, bu xüsusiyyətlər onlar vardı və bu da çox yüksək keyfiyyət sayılır şahmatda. Bir dəfə demək, səhv eləmirəmsə 2018-ci ildə Avropa birinciliyində və orada sonuncu turda mütləq qalib gəlmək lazım idi. Biz də təbii ki, həyəcanla onlayn həmin oyunu izləyirdik və artıq elə bir məqam gəldi ki, gördüm ki, vəziyyət tamamilə uduzulub. Artıq məğlubiyyətlə barışdım və telefonumu söndürüb bir təmiz havaya çıxdım. Sonra üstündən bir qədər keçəndən sonra baxdım nəticəyə, gördüm ki, qələbə qazanıb. Bax, belə bir yadda qalan hadisə olmuşdu. Onu da qeyd edim ki, həmin qələbə sayəsində 12 il fasilədən sonra bizim qadın şahmatçımız Dünya Kubokuna vəsiqə qazandı. Yəni, bu nə qədər əhəmiyyətli bir oyun idi. Open turnirlər olur. Bu turnirlərdə həm kişilər, həm qadınlar oynayır eyni səviyyədə. Özdə dünyanın güclü şahmatçıları da orada oynayırlar. Günay elə şahmatçılar olub ki, o əmsalından 200 punkt üstündür. Kişi şahmatçılarına, 2600 olan şahmatçıları olubdur. Hər qadın şahmatçısı kişi şahmatçısından bacara bilmir. Tanınmış şahmatçılarımız təbii ki olub. Aynur Safiyevadır, Firuzə Vəlixanlıdır, sonra İlahə Qədimovadır. O şahmatçılardan, məsələn, İlahə Qədimovanı qeyd eləmək olar, maksimal reytingi 2426 olub. Amma bu miqyasda, yəni reyting baxımından belə bir şahmatçımız olmayıb və Günay hal-hazırda reytinginə görə bir nömrədə Azərbaycanda qadın şahmatında. Günay müasir zamanəmizdə elosuna görə, reytinginə görə çox böyük uğurlar qazanmış bir qadın şahmatçımızdır. İndiki zamanda son, belə deyək, 10 illərin ən yüksək elosuna çatmış bir şahmatçımızdır. Günayın əmsalı onun oyununa uyğun gəlmir. Günay o əmsaldan daha yüksək oynayır. Mən deyərdim ki, azı bir 60-70 punkt ondan artıq oynayır. Amma biz bunun da nəticəsini görəcəyik. Bu istedad özünü göstərməlidir. Maraqlı hadisələrdən son turnirlərdən birində olmuşdu. Montenegroda qadınlar arasında komanda çempionatı idi. Günay ondan qabaq bir yarışda iştirak etmişdi. Orada bagajını itirmişdilər, göndərməmişdilər. Elə bir qərara gəlmişdilər ki, Bakıya göndərməlidirlər. Amma necəsə oldu, bunlar Budvaya göndərəsi oldular və bizim bagaj artıq oldu. Və biz gəlib vətənə qaydanda bilirsiniz ki, biz Azərbaycan komandası orada ikinci yerə çıxdı, gümüş medal aldı. Biz Azərbaycana vətənə qaydanda orada qeydiyyatda duran bir nəfər bizə yaxınlaşdı, dedi ki, Günay Məmmədzadə, mən sizin böyük fanatınızam və gəlin növbəsiz keçin. Həm növbəsiz bizi keçirdi, həm də yəni bagaj saymadı, yəni artıq olmasını göz yumdu, bizi yola saldı. Yəni orada əsas onun tanınması, onun böyük fanatı olması məni sadəcə çox qürurlandırdı və yəni belə anlar olanda çəkdiyin əziyyətlərin hədər olmamasını hiss edirsən. Digər ölkələrdə şahmat sevərlər bəzən yaxınlaşırlar belə ki, mən sənin oyununu görmüşəm, bəs sən burada oynayırdın. Neçə dəfə olub yəni belə bir hal. Amma çox istərdim Azərbaycanda daha çox olsun. Çünki öz ölkəndə tanınmaq daha önəmlidir. Günay Azərbaycan şahmatının gəlmiş-getmiş ən yaxşı qadın şahmatçılarından biri olub. Ümumiyyətlə, Azərbaycanın ən yaxşı şahmatçıları götürəndə bölmək istəmərəm qadın və kişi, çünki hər iki, yəni həm kişilər, həm qadınlar Azərbaycanı təmsil edir dünyada. Ona görə bizim uğurlarımız eynidir və hansı birimiz uğur qazanırıqsa, bu böyük bir
xoşdur və həm qadın olsun, həm kişi olsun. Günayın hədəfi hal-hazırda beynəlxalq reytinqini mümkün qədər artırmaq. Onun maksimal reytinqi 2483 olub. Bir çox illərdir ki, dünyanın top 20-25 şahmatçısı arasındadır. Əsas məqsəd əlbəttə ki, iddiaçılar turnirinə vəsiqə qazanmaqdır və dünya çempionu tacı uğrunda həmin o mərhələyə qoşulmaqdır. Və bunun üçün də ən güclü 8 şahmatçı arasına daxil olmaq lazımdır. Əsas hədəf budur. Açığı hədəfim barədə danışmaq mənə heç vaxt düşmür. Ona görə mən çalışıram ki, hədəflərimi gerçəkləşdirim. Zaten gerçək olanda hamı biləcək ki, mənim hədəfim buydu. Təbii ki, istəyirəm ki, ən yaxşı şəkildə hazırlaşım, ən yaxşı versiyam ortaya çıxsın ki, mən o hədəflərə çata bilim. Və bunun üçün də daimi çalışıram. 24/7 deyə bilərik. Mən hiss eləyirdim ki, dünyanın bir nömrəli şahmatçısı olacaq. İnşallah Allah nəsib eləsin. Yəni hədəfimiz ilk şahmata gedən gündən o olub. Çox sevinirəm. Çox sevinirəm ki, Günay kimi şahmatçılarımız var. Bundan sonra da olacaq. Amma Günay dünya çempionu olacaq. Mən bunu deyirəm. Deməli, vaxt gələcək, bir də görüşərik, sağ olsun. Yaxşı şahmatçının olması üçün kompleks yanaşma olmalıdır. Məsələn, həm ailə daxili yanaşma, həm federasiyanın yanaşması. Bunlar olduğu zaman yaxşı şahmatçılar yetişə bilər. İnanın, bizim özəl diqqətimizin sayəsində, indi həm ailənin diqqəti sayəsində, həm federasiyanın köməyi sayəsində, məsələn, sağ olsun, Mahir müəllim həmişə diqqət eləyib. Körpəlikdən biz Mahir müəllimlə demək olar ki, bir yerdə davam eləmişik. Şahmat mən düşüncəmdə çox çətin iş olsa da, yəni bunu ancaq oynayan başa düşür. Qıraqdan baxanda elə bilirlər ki, hə şahmat oynayırsan, nə var ki, fiqurlar tərif edirsən. Bəzən deyirlər ki, mənə o boyda getdin, ölkələri gördün, amma başa düşmürlər ki, məsələn, gedirsən həmin ölkəyə, oteldən və otağından bayıra çıxmırsan, ancaq bütün günü oyuna hazırlaşırsan. Və bu yolda mənə həmişə dəstək olan, mənə həmişə motivasiya verən ailəmə təşəkkür edirəm. Arzu edirəm ki, onlar mənim ən böyük uğurlarımı görsünlər və hər zaman yanımda olsunlar.